Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sabah saat 00:00-07:00-a qədər Bakı Şamaxı Yevlax avtomobil yolunun 35-6 cükümdə hərəkət hissə qismən məhdudlaşdırılacaq. Sferaz bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə aidən istinadən xəbər verir. Məlumata görə, məhdudiyyət yeni inşa edilən yerüstü piyada keçidinin platformasının quraşdırılması ilə əlaqədardır. Sürücülərdən qeyd olunan saatlarda sözü gedən ərazidə hərəkətdə olarkən diqqətli olmaları, yol hərəkəti qaydalarına və müvəqqəti yol nişanlarının tələblərinə riayət etmələri xahiş olunur, məlumatda qeyd edilib.